Həmkarlarımın sualları var, onları da ünvanlayım. Sport 7.az saytının redaktoru Amal Abuşov salamlayıb sizi. Soruşur ki, yəqin ki, Keşlə-Baltistan oyunlarına baxıb, hazır ki, Zira-Baltistanı keçə bilərdimi? Analoji suallar digər həmkarlarım tərəfindən də verilib, ona görə də həmin sualları da səsləndirim. Futbolpress.az saytından Faiq Tahirov salamlayıb sizi. Klubların Avropa Liqası uğursuzluğundan danışmağınızı istəyib, o barədə danışaq birazdan. Bir də bu turnirdən sonra son anda kənar qalan komandanın baş məşqçisi kimi heç fikirləşirdimi ki, Zira olsaydı Baltistanı və ya Proqresi tək ayaqla keçərdi? Həm də nəzərə alsaq ki, ötən mövsüm Lüksemburq klubunu iki oyunda da udmuşdular, amma səmimi cavab versin bunu soruşub sizdən. Bundan başqa eyni zamanda Futbol Plus qəzetindən Tahir Mirzə Zira geriləməklə Neftçidən geriyə düşdü. Nəticədə Neftçi bu komandanı keçdi. Keçlə də Qəbələni udub onun yerinə getdi. Necə fikirləşir? Neftçinin yerinə olsaydılar UPŞ-də, Keçlənin yerinə olsaydılar Baltistanı keçə bilərdilərmi? Əslində biraz sizi sanki provokasiya aparan suallardır, amma səmimiyyətinə inandığım üçün yəni soruşuram. Yox, İlkin, bilirsən, yəni bu gün biz burdan rahat nə isə demək, ya hansısa klub haqqında biz olsaydıq belə eləyərdik, yəni bu bizə yaraşmır və indi, amma ümumi dəyərləndirsək, ümumi dəyərləndirsək mən belə bir şey deyərdim ki, biz keçən illəri Lüksemburq komandasına qarşılaşanda, yəni mən hətta o ölkədə də, yəni onların bir çox oyunlarını izlədim, analiz elədik məşqçilərlə və həqiqətən təəccübləndi. Yəni ilk dəfə idi biz bu turnirdə çıxış edirdik. Düzdür, oyunçulara baxanda bir çox ölkələrin çempionatına baxırıq və həqiqətən təəccüblənirəm. Çünki həm meydansa baxımdan, həm azarkeş baxımdan, həm oradan çıxan futbolçular baxımdan doğrudan da qat-qat üstün çempionatlar var və inkişaf eləyirlər günü-gündən. Və Lüksemburq komandasını analiz eləyəndə gördüm ki, doğrudan da bizə çətin olacaq və oyundan öncə mən də deyəndə ki, çətin rəqib düşüb, bəzi həmkarlarımız mən o komandanı çox şişirtməyimlə biraz qınadılar məni. Amma Bakıdakı oyun düzdür, 2-0 qalib gəldi. Orada oyun başlayanda, yəni ya 5-ci ya 6-cı dəqiqədə qol buraxandan sonra doğrudan çətin anlar yaşadıq. Bəlkə də buradakı 2-0 bizi daha da ehtiyatlı olmağa, belə deyək, sığortamız var idi. Amma ondan sonra 2 gol vurub qalib gəldi. Amma oradakı şəraiti görəndən sonra, o çempionatın çıxış edən futbolçuları görəndən sonra, yəni belə biz Lüksemburq çempionatını çox cılızlaşdırmışıq belə gözümüzdə. Yox, ümumən bizdə belə bir nəzəriyyə var deyək, biz məsələn Malta outsider sayırıq da, bəli, ölkə adı ilə, ölkə adı ilə qiymət veririk. Bugün Kosovanı götürsək, yəni hər kəs Kosova kiçik ölkə, amma Millətlər Liqasında, bəli, Millətlər Liqasında, amma onların hansı futbolsa harda oynadıqları düzdür, bəziləri Kosova məktəbi olmayıb, amma yenə də bu da oradan futbolçu yetişir. Bugün Xorvatiyanı götürsək, çempionatları o qədər də 1-2 komandası üstündür, amma ildən ilə görürsən ki, nə qədər futbolçuları legioner həyatı yaşayır. Bu o demək deyil ki, biz bu klublara uduzmalıyıq, yəni bunu demək istəmirəm. Əlbəttə, o oyunlar, UEFA oyunları başqa bir təcrübədir. Ora qısa vaxtda hazır olmaq da başqa bir plandır. Yəni çempionat qutarır və sən komandanı 20 günə hazır eləməlisən və futbolçular belə deyək, o çempionatın, gərgin çempionatdan sonra hər bir futbolçu istəyir ki, ona ən azı bir 2 həftə, 3 həftə istirahat verəsən, getsin istirahat eləsin və sən 1 həftə, 10 gün istirahat verəndə bu futbolçunun haradasa sonradan onu motivasiya eləmək də çətindir. Biz keçən illəri doğrudan da biraz çempionatımızın tez qutarması bizim üstünlüyümüz oldu. Bilirsiniz, İslam oyunlarına görə çempionat tez qutardı və haradasa bir ay, ay yarımdan çox vaxtımız oldu, rahat təlim məşq toplanışı keçdik. Haradasa çempionatın son oyunlarında mən də fikirləşirdim ki, yəni biz də düşə bilsək bura və məşqçilərlə söhbətdə deyirdim ki, bu il çətin olacaq. Biz, yəni hansısa bir futbolçuları göndərirsənsə, yəni bir həftə, iki həftənin ərzində sən qərar verməlisən, tez futbolçu götürməlisən, komandanı kompleksləşdirməlisən, ya da ki heyəti qorumalısan və bura, bu turnirə hazırlaşmalısın. Mənə elə gəlir ki, klublarımız bu yöndə biraz çətinlik çəkdilər. Yəni istədikləri transferləri eləyə bilmədilər. Komandada dəyişikliklər oldu, belə deyək, tam hazır ola bilmədilər. Bu yöndə bəlkə də rəqiblər
O ölkələr hansısa futbolçular rahat keçəcəkləri ola bilər. Yəni çox şey ola bilər. Yəni heç o klubun daxilində döyürük. Amma həm yeri gəlmişkən progres növbəti mərhələyə keçib. Bəli, onu demək istəyirdim. Rusiya UFA komandası ilə qarşılaşacaq. Və səhv eləmirəmsə Macarıstan komandasını evdə 2-0 qalib gəldi. Səfərdə 1-0 məğlub olmuşdu. Evdə 2-0 udandan sonra turu keçdi. Heç-heç eləmişdi. 1-1 sonra 2-1 oldu nəticədə və ümumiyyətlə ilk oyunda 2-1 idi. Cavab qarşılıqlı səfərdəki oyunda 1-1 hesabla keçəcək. Çünki Lüksemburqun 2 komandası turu keçib, digəri Çempionlar Liqasına. Yəni o da ondan irəli baxsaq, o çempionatın 2 komandası UEFA kubokunda 3-3-cü mərhələdə çıxış eləyir. Yəni klublar o ölkə inkişaf eləyir, amma yenə də bu turnirlərə tam hazır olmaq üçün çempionatımızın hardasa səviyyəsi də qalxmalıdır. Bəlkə də get-gedə biraz zəifləmə getdiyinə görə o da təsir eləyə bilər. Ümumən yəni bəlkə biz də olsaydıq bu aqibəti yaşaya bilərdik. Üzr istəyirəm, mən düzəliş edirəm. Həqiqətən doğru söyləmişdin. İlk oyunda 1-0 hesabıyla məğlub olub, ikinci oyunda Honved komandası Macarıstan çempionatında 2-0 hesabıyla qalib gəlib, amma sən söylədiyin kimi digər bir təmsilçisi də var. Lüksemburqun Dudelange komandası. O da Qarabağla qarşılaşmışdı. Bu komanda ilk ikinci oyunda 1-1 hesablı heç-heç qeyd alınıb. İlk oyunda isə 2-1 hesablı qələbə qazandığı üçün növbəti mərhələyə keçib. Yox, proqresi yəni yaxından tanıyıram nəyə görə? Çünki biz Lüksemburqa çatanda Rangers, Glasgow Rangers eyni oteldə, həmin oteldən çıxırdılar və soruşduq necə olub hesab. Dedilər 2-0 məğlub olmuşuq. Demək evdə Şotlandiyada 1-0 qalib gəlmişlər. Gəldilər Lüksemburqda 2-0. Doğrudan da həmin an həyəcanlandım. Yəni bildim ki, Lüksemburq komandaları evdə yaxşı oynayırlar. Yəni, təhlükəlidir. Təhlükəlidirlər. Yəni bizim üçün bəlkə də yəni bundan sonra klublarımıza arz olunmaz rəqiblərdir. Amma ümumən bütün ölkələr inkişaf eləyir. Yəni biraz bu kiçik ölkələri də kiçitməyək, yəni o nəzərdən. Amma yenə də deyirəm, o demək deyir, yəni bu gün bütün ölkələr futbol oynadığı kimi biz də oynayırıq. Ayxan,